Əziz valideynlər, övladlarınız 8, 9 və 10-cu sinifdə oxuyurlarsa, o zaman Türkiyədə təhsil almaları üçün mütləq YÖS və SAT proqramları üzrə hazırlaşmalıdırlar. Nəzərinizə çatdıraq ki, məhz akademi, məhz YÖS və SAT proqramları üzrə dərslər həyata keçirir və sizin övladlarınız 8, 9, 10-cu sinifdən məhz akademidə YÖS və SAT proqramlarından hazırlıqdan keçərlərsə, o zaman gələcəkdə Türkiyə universitetlərinə qəbul olduqda sənədləşmə işləri, universitet seçimi, ixtisas seçimi, yataxana təminatı, hətta oturum izni belə məhz akademi tərəfindən seçimlərdə sizə köməkliyə ediləcəkdir. Salam, hörmətli tamaşaçılar, hər birinizi xoş gördük. Təhsilə dair verilişi başladı və xaricdə təhsil almaq istəyənlər, gözünüz, qulağınız bizdə olsun. Çünki bugün biz xaricdə təhsil haqqında danışacaq və mən dərhal studiyamızın qonaqlarını təqdim etmək istəyirəm. Qonaqlarımız MES Akademinin direktoru Mircəlal Babayev və MES Akademinin artıq Türkiyədə tələbə adını qazanmış abituriyenti Aydan Əskəridir. Salamlayıram hər ikinizi və ilk növbədə mən Aydanı təbrik edirəm, onunla giriş etmək istəyirəm. Nəyə görə, hörmətli tamaşaçılar, bir neçə il MES Akademidə YÖS imtihanlarına hazırlaşaraq, çox gözəl nəticə göstərərək Türkiyənin gözəl universitetlərindən birinə və tibb fakültəsinə Aydan qəbul olub. Birazdan Aydanla bir söhbətimizi davam etdirəcəyik, amma təbii ki, Mircəlal bəy, İlk sualım sizə olacaq. Deməli, baxın, Türkiyə və xaricdə təhsil almaq üçün YÖS SAT imtihanlarına mütləq hazırlaşmaq lazımdır. Aydan neçə il hazırlaşdı? Əvvəla bizi izləyən hər kəsi salamlayırıq, Vəfa xanım. Aydan 2 il bundan əvvəl bizə müraciət etdi. Normal digər şagirdlər kimi gəldi, danış olduq. Və Aydan ilk gəldiyi gündən etibarən dedi ki, müəllim, mən tibb təhsil almaq istəyirəm. Dedim, Aydan, sən doğru adresdəsən. İnşallah YÖS proqramına hazırlaşmaqla Türkiyə Dövlət Universitetlərində tibb təhsili alacaqsın. Və Aydanı ilk başda təbii ki, imtihan etdik. Bu imtihan nəticəsində görə də sinifə yerləşdirdik. Və dərsimiz, prosesimiz davam etdi. 2 il nəticəsində Aydan bu il Dövlət Universitetlərində, Türkiyə Dövlət Universitetlərində imtihan verərək yüksək bal 100% nəticə üzərindən, 98%-dən yüksək nəticə göstərərək Türkiyədə tibb fakültəsinə, tibb universitetinə qəbul oldu. İndi gəlin görək, Mircəlal bəy, mən çox üzr istəyirəm. YÖS, indi tamaşaçılar deyəcək ki, bildik, YÖS və SAT olmalıdır ki, Türkiyədə və ya xarici Avropa ölkələrində falan təhsil alsınlar. YÖS nədir, SAT nədir? Hansı fənlər tədris olunur və nəyə görə? Vəfa xanım, YÖS Türkiyə Cumhuriyyətinin xarici ölkələrdə etdiyi bir imtihandır. Yabancı öğrenci sınavı, kısacası YÖS buradan gəlir və bu Türkiyə xaricdən tələbə gətirib öz ölkəsində oxutması üçün etdiyi bir imtihandır. 1981-ci ildən bəri bu imtihanlar edilir və təbii ki, bu ölkələr başında da Azərbaycan gəlir və Azərbaycanda bu imtihanı etməklə Türkiyə deyir ki, mən Azərbaycandan öz imtihanı edirəm və şagirdləri alıram, öz dövlət universitetlərimdə bütün fakültələr üzrə onlara təhsil verirəm. Necə ki, bir türk vətəndaşı, türk şagirdi, türk tələbəsi ən yaxşı prestijli türk universitetində təhsil alıb bir kariyer əldə edirsə, istər bu həkimlik olsun, istər mühəndislik olsun, eyni şərtləri də bir Azərbaycan tələbəyə sağlayır və həyata keçirdir. Və YÖS SAT isə SAT imtihanı dediyimiz, bu Amerika mərkəzli bir imtihandır və Türkiyənin bəzi universitetlər də bunun nəticəsi ilə götürürlər. Və iki imtihan nəticəsində ən çox bizə müraciət olur və biz kurs olaraq da bu YÖS və SAT hazırlaşmaqla, başda Türkiyə olmaqla bir çox ölkəyə tələbə hazırlaşdırıb Aydan kimi göndəririk. Əgər siz də Türkiyədə, övladlarınızın Türkiyədə təhsil almasını istəyirsinizsə, hələ də gec deyil, qeydiyyat davam edir məhz akademidə. Xaricdə, Türkiyədə təhsil alacaq övladım, o zaman gedəcəksiniz məhz akademiyə, YÖS və SAT imtihanlarına hazırlıqdan keçəcəklər. Aydan 2 il keçib, amma məsəl üçün ən qısa yəqin ki, 1 il heç olmasa hazırlaşmalıdırlar. 1 il kifayət edə bilərmi? Əslində, YÖS proqramı
sadəcə riyaziyyatdan ibarət bir proqramdır. Niyə sadəcə riyaziyyat deyirəm? Əslində riyaziyyat və məntiq də var işin içində. Çünki məntiq əslində bilirik, uşaqların, şagirdlərin çox sevdiyi bir fən də deməyək də bir belə deyək, bir tapmacadır qısacası. Çünki məntiqi edə bilməyən bir şagird hələ mən indiyə qədər son 15 illik təhsil həyatımda görməmişəm. Aydın. Səbəb olaraq çünki çox asandır, fiqurlardan ibarət şəkil adam və 80 suallıq bir imtahandır. Düşünün ki, bunun yarıdan çoxu 80 sualdan 45 dənəsi məntiqdir. Qalan 30 civarı sualımız hardasa riyaziyyat və 5 dənə də həndəsə sual olur. Və əlbəttə ki, şagirdlər buna hazırlaşmaqla bir ilin sonunda bir çox fakültəyə qəbul ola bilirlər. Amma biz tibb sahəsi və yaxud da diş həkimliyi istəyən şagirdlərə və yaxud da mühəndis istəyənə deyirik ki, ən azı 2 il çalışmanız, hazırlaşmanız daha yaxşı olar. Niyə? Çünki bir ilin sonunda imtahanlar bizdə kimi gec deyil, tez başlayır Türkiyə imtahanları. Dərslər sentyabrda başlayır, artıq imtahana aprel ayından girməyə başlayırlar. Təbii ki, mart ayına qədər artıq proqram bitməlidir. Bu da bir il boyunca bütün riyaziyyatı bitirmək biraz çətin ola bilir şagird üçün. Ona görə daha tez müraciət etsələr, daha çox tədris ala bilir. Hətta daha çox bizə müraciət edir 9-cu sinif valideynləri. Deyirlər ki, bizə Vəfa xanım, biz gözləyək o uşağımız, bizim övladımız bu il imtahana girsin, 9-cu sinif şəhadətnamı imtahan versin, 10-11-də hazırlaşdıracaq. Biz də onlara bir həl tapmışıq. Biz onlara deyirik ki, əgər 9-cu sinifdə 8-i bitirib 9-a keçən şagirdlərimiz varsa, onlara biz YÖS dərsini hazırlaşdığımız eyni də paralel olaraq şəhadətnamı imtahanına da hazırlaşdırırıq və onlar atestat imtahanına girir. Bizim kursumuzda hazırlaşıb girə bilər. Buraxılış imtahanı. Çünki burada deməli, ümumiyyətlə, Türkiyə universitetləri və xarici universitetlər üstünlük verir riyaziyyat, məntiq, bir də əgər Avropada, hətta Türkiyəndə bəzi universitetləri ingilis dili, yəni SAT və YÖS. Buna aydınlıq gətirdik. İndi gəlin görək, Aydan necə oldu ümumiyyətlə məhz akademi ilə tanış oldu, nəyə görə o tədris mərkəzini seçdi və 2 il ərzində o hazırlıq necə oldu? Bir qısaca məlumat, Mircəla bəy, siz də təbii ki, bizim söhbətimizə qoşula bilərsiniz. İlk olaraq, mən əvvəldən uşaqlığımdan həkim olmaq istəyirdim. Özü də xaricdə təhsil almaq istəyirdim. Ona görə Mass Akademiyaya müraciət elədim. Onlar çox sağ olsunlar, mənə dəstək elədilər, mənə yol göstərdilər ki, necə olacaq bu proses. 2 ildə həmişə mənim yanımda oldular. Müəllimlər ilə biz ailə kimi olduq, birlikdə olduq. Belə, sonra seçimlərimdə də müəllimlər mənə çox dəstək oldu. Universitet seçimlərimdə, imtahanlarda girəndə stressiz olmağına, həyəcanımın az olmağına hamısında müəllimlər bizim yanımızda oldu. İmtahanlara gedəndə belə. Və bilirəm ki, məsəl üçün qeydiyyat məsələləridir, orada universitet seçimi, ixtisas seçimi. Yəqin ki, Aydanın da gəlib sizə müraciət etdikdə, düzü Aydan deyir ki, mən uşaqlıqdan həkim olmaq istəyirdim. Amma bir potensialını yoxlayanda, yəni, dediniz ki, hə, bu uşaq ola bilər, yəni, bunda bu güc var. Belədir mi? Bəli, şagirdlər bizə müraciət etdiyi zaman, valideynlər gətirib qeydiyyatdan keçirdiyi zaman biz onları öncəliklə bir imtahana keçirdik. STS imtahanı dediğimiz səviyyə tespit sınavı deyirik və həmən səviyyəyə görə uşaqların səviyyəsini təsbit edirik və ondan sonra bu şagirdləri biz siniflərə görə uyğun siniflərə yerləşdiririk. Bizdə müəyyən sinif səviyyəsi var, birdən başlayır, 15-ə qədər siniflərimiz var və deyək ki, ən yüksək bal toplayan bir tələbəmizi birinci sinifə, birinci sinif dedim ya, A sinifinə və yaxud da B sinifə, C sinifə bu şəkildə sinifləri qurur. Bunu etməmizin səbəbi əslində nədir? Burada məsələ nədən ibarətdir? Çünki hər bir şagirdə fərdi yanaşmaq lazımdır və hər bir şagirdin anlama qabiliyyəti fərqlidir. Təbii ki, biz bunu qəbul edirik ki, hər kəs eyni deyildir və biz bunlara baxaraqdan yola çıxırıq. Ola bilsin ki, bir şagird zəif olsa belə, tip və yaxud yüksək bal istəyirsə, ona da biz, o demək deyil ki, sən zəifsən, artıq bu sinifdə qalacaq. Xeyr, bizim ona etməmizin məqsədi nədir? Misal üçün, hər sinifin xüsus proqramı olur. Məsələn, bir sinif biraz zəif olduğu zaman biz ona əlavə dərslərlə, köməkçi dərslərlə, əlavə video qeydiyyatlarla, dərslərlə köməkli göstərib və onu ən güclü sinifə çatdırmaq istəyir. Ən güclü sinif də necə? Deyək ki, güclü şagirdlər olduğu bir sinif tibb diş istəyirsə, artıq bu 9-cu sinifdir, 10-cu sinifə gəldiyi zaman biz onlara deyirik ki, heç vaxt siz güvənməyin ki, önünüzdə 2 il var. Siz hazırlaşıb 9 və 10 olsanız belə, sanki bu il Türkiyəyə imtihan verəcəyiniz kimi hazırlaşmanız lazım. Və biz şagirdlərimizi 10-cu sinifə çatdığı zaman artıq bir 11-ci sinif potensialında sahib olurlar artıq və onlar hazır olurlar. Və onlar üçün son illəri çox rahat keçir.
stresdən uzaq. Bir də o məqsədi davamlı xatırladırsınız ki, bəli, bəli. Yəni sən imtahan verəcəksən, universitet qazanmalısan. Bunu məncə də xatırlatmaq sınaq lazımdır. Sınaq edirik tez-tez. 2 həftədən bir sınaq olur və sınağın nəticəsinə görə şagirdləri biz iclasa zalımıza toplayırıq və onlardan ekrana yansıtmaqla nəticələrini birə-bir ümumi danışırıq və hər bir şagirdin zəifləyən nəticəsinə görə müzakirə aparırıq. Güclüdürsə, əgər balını artırıbsa, onu təşəkkür edirik. Və zəif olan uşaqların problemini yönəlik ayrıca bir iclas da edirik ki, görək bunun problemi necə həll edə bilərik və sıxıntısı nədir, onu necə aradan qaldıra bilərik. Mircəlal bəy, yeri gəlmişkən, indi Aydan studiyamızdadır. Bilirəm ki, sizin belə yüzlərlə tələbəniz var ki, həm bəli. Uğur qazanıblar, abituriyent, daha doğrusu tələbə adını qazanıblar. Amma Aydan gəldikdə nəticəsi necə idi? Bir də məsəl üçün, Aydan, riyaziyyat bir çoxları üçün biraz çətin fən kimi görsənə bilir əslində evet. kənardan. Amma təbii ki, məhz akademidə bunun metodları var ki, izah edirlər və bilirəm ki, sizə rahat olur. Biraz da bu haqda danışaq. Bəlkə kimsə müraciət etmək istəyir, amma çəkinir. Bu haqda mənə riyaziyyatı əvvəldən sevdiyim bir fən idi, amma mənim də çətinliklərim, müəyyən çətinliklərim var idi. Masa kədərində müəllimlər bizə bir çox vasitələrdən, təhsil vasitələrini istifadə edərək bizə öyrətdilər. Daha asan yolları, məntiqin həll eləmə yolların bizə masa kədərində müəllimlərimiz çox sağ olsunlar, bizə öyrətdilər. Gəldikdə nəticə necə idi? Bunu Mircəlal bəy, yəni nəticəsi, öncəki nəticəsi deyək elə riyaziyyat olsun, çünki sizdə onsuz da riyaziyyatdır, bir də məntiqdir. Əlbəttə ki, hər bir şagirdi ilk imtahana götürdüyümüz zaman, bu imtahanın nəticəsinə görə baxdığımız zaman, yəni 90% üstü bir nəticə göstərən bir şagird olmur. Şagird güclü olsa da elə deyil. Bir də tamamən riyaziyyat, bizim orta məktəb riyaziyyat bilgisi üst səviyyədə, amma bu biraz YÖS-dən fərqlidir riyaziyyat sahəsi. Çünki Azərbaycan riyaziyyatı və yaxud da Türk riyaziyyatı, əslində riyaziyyat eynidir, fərqlidir. Azərbaycanda zəif midir? Xeyr, əslində bizdə də çox güclü şəkildə göstərilir, teoremlərə daha çoxdur. Amma sistem fərqliliyi var. Necə ki, SAT riyaziyyatı biraz fərqlidirsə, YÖS riyaziyyatı da biraz fərqlidir, Aydan özü də təsdiqləyəcəyi kimi. Və Azərbaycan riyaziyyatı da fərqlidir. Biz gəldiyimiz zaman daha çox Türkiyənin sisteminə uyğun bir riyaziyyat etdiyimiz üçün şagirdlər nəticəsi tam yaxşı olmasa da, əsasən də məntiqdən hiss olunur ki, bu şagirdlərdən müsəlçin ilərlədiyi zaman daha yaxşı başarı əldə edir. Biz bir şagirdi ən yaxşı potensialını ortaya qoyduğu zaman 2 ay sonra bilirik. Yəni, ilk nəticə çox da önəmli deyil bizim üçün. Niyə? Çünki bəzi şagirdlərimiz var ki, öz böyük qardaşı, bacısı, qohum əqrəbəsi YÖS-ə hazırlaşır. Onun yanında olurlar, kitablarla tanış olurlar, az çox məntiq və yaxud da riyaziyyatdan bilgi sahibdirlər. Və gəlib yazaraq yüksək nəticə göstərə bilirlər. Amma biz ilərlədiyi zaman görürük ki, bu uşaq əslində biraz da daha çox potensialdan ziyadə biraz əzbərə yönəlik, hazır bilgi ilə gəldiyi üçün, baxırsan ki, bəzi zəif nəticə göstərən uşaqlar isə sürətli bir şəkildə artmış. Məsələn, Aydan isə orta üstü bir nəticə göstərən bir şagirdimiz olmuşdur. Amma Aydanı biz kəşf etməmiz və yaxud da ki, Aydanın tibbə hazır ola biləcək potensialını biz 2 ay sonra digər sinif yoldaşları kimi eyni şəkildə təsbit etdik. Aydan gəldiyi zaman dünən sinif yoldaşları ilə qrup olaraq bir yerdə idi. Aydan qəbul olduğu üçün dünən bir tort gətirmişdi və biz onun tortunu yedik və sinif yoldaşlarını dəvət etmişdi. Orada uşaqlar deyir ki, Aydan sən çıxırsan, əlbəttə ki, hər kəsi bura yığa bilmərik. Yəni onlar da bizi izləyir ekran başında, ailələr də eyni şəkildə. Yəni biz Aydan əslində onların adı ilə təmsilən gəlmiş şagirdimizdir. Elə mən də bayaq qeyd etdim ki, bir tək Aydan deyil, Aydan kimi bir çox abituriyentlər, məhz akademiyanın abituriyentləri hal-hazırda Türkiyənin, Avropanın müxtəlif universitetlərində, həm də dövlət universitetləri, öndə gedən universitetlərində tələbə adını qazanıblar. Hər birinizi buradan ürəkdən təbrik edirik və təbii ki, yeni tədris ilində uğurlar arzu edirik. Amma yeni tədris ilinə hazırlaşmaq istəyənlər, növbəti illərdə tələbə adını qazanmaq istəyənlər təbii ki, bizi diqqətli izləsinlər. Yəni siz necə etməlisiniz? Hər şeyin yollarını buradan biz çalışırıq və təbii ki, mütəxəssislərimiz izah edirlər. Bir də sizdə təqaüd imtahanı da olur. Bəli, yəni bəli, bu haqda danışaq, olacaq mı, yenə nəzərdə bəli. Tutulur mu? Vəfa xanım, bizdə dərslərimiz önümüzdəki həftədən 6 sentyabrdan etibarən başlayır. Və dərslərimizə bizdən qeyd keçən şagirdlərə biz dərslərdə başlayırıq və eyni zamanda hələ də tərəddüd edib kurs axtaran və yaxud da ki, mən övladımı Türkiyədə mi oxutdururum, yoxsa Azərbaycanda mı və yaxud da Türkiyəyə getdiyi zaman hansı sıxıntılarla qarşılaşa biləcək kimi valideynlər olduğu zaman onlar da gəlib qeydiyyatdan keçirlər. Yəni qeydiyyatımız bizim sentyabrın əslində sonunda kimi, oktyabrın ortaları kimi davam edirlər. Biz onları nəzərə alaraqdan 14 sentyabrda bir təqaüd imtahanı daha təşkil edirik və buradan bizi izləyən valideynlər varsa, övladları 8 də olsa, 9 də olsa, 10 olsa fərq etmir, hətta 11 də olsa. O təqaüd imtahana girərək 100%-lik nəticəyə qədər endirim əldə edə bilərlər və ən azı 40% nəticə olmaqla, endirim olmaqla, güzəşt olmaqla kursumuza qeydiyyatdan keçib YÖS və SAT dərslərinə, tədrisinə
devam edə bilərlər. Və bu şekilde 14 sentyabr gecmi? Xeyr, gec deyil. Çünkü aslında yine de deyirəm, qeydiyyatlar devam edir. Hələ bir çox valideyn düşünmə ərəfəsindədir ki, mən neyim? Əgər həqiqətən də bu şekilde bir karar vermek istəyirsinizsə və əlavətən tərəddüdləriniz varsa da buyurun gəlin kursumuza, bizə suallar verin. Qəbul necə olacaq? Tanışlıq məqsədilə Türkiye'de sənədləşmə işi olacaq, necə olacaq, onun qarşılanması da yerləşməsidir. Gəlin bu məqamada toxunaq, Mir Cəlal bəy. Məsəl üçün, təbii ki, yaxşı tədris verirsiniz, keyfiyyətli tədris verirsiniz, SAT imtahanlarına və bizim bu cür uşaqlarımız gedir, dünyaya açılırlar, oradakı universitetləri oxuyurlar. Amma bir də digər tərəflər var, sənədləşmə, bu uşaqların ora getməsi, yerləşməsi, bunlar harada qalacaqlar, miqrasiya məsələləri, yəni bütün bu məsələlərdə köməklik edirsinizmi? May ayı girməmişdən, yəni biz mart ayından etibarən artıq şagirdlərə hansı sənədlərin yığılması lazım olduğunu ilk öncə iclas edərək təbliğatını aparırıq. Misal üçün, deyək ki, xarici pasportlarınızı hazır edin. Buna əlavədən atestatınızı hələ almamışsınız, amma onun yerinə arayışı gətirin. Və yaxud da ki, transkriptlərinizi yavaş-yavaş almağa başlayın. Və yay boyunca da sənəd tələb edirik. Buna əlavə olaraq da ki, deyək ki, Türkiyədə miqrasiya məsələsi və yaxud da ki, sığortası. Hansı sənədlər, 18 yaşında olmamış bir şagirddən nə istəyirlər? Ata-ananın icazəsi mi? Onu valideynə deyirik, onun apostilini istəyirik. Bütün sənədləri topluyuruq və onları hazır hala gətiririk. Getməmişdən əvvəl, necə ki, aydan 2 gün sonra inşallah Türkiyəyə yola salınacaq. Eyni şəkildə şagirdlərimizi buradan yola salırıq. Ya nümayəndəmiz aparır, ya da Türkiyədə gözləyir nümayəndəmiz. Ora getdiyi zaman şagirdlərimizi orada qarşılayırlar, qeydiyyatlarına köməklik göstərirlər. Və onların oturma izni deyək də bizim onda qalması üçün və yaxud da ki orada yataqxana tapılmasıdır və yaxud da evdə mi qalacaq bu tipli məsələlərə biz köməklik göstəririk. Axıra qədər yanlarında oluruq şagirdlərimizin. Çox önəmli məsələlərdir ki, övladınız necə gedəcək, kim qarşılayacaq, universitetə aparılacaq, orada harda qalacaq, bütün hamısını məhz akademi, təbii ki, sizin yerinizə deyərdim, bunu edir və ən önəmlisi övladlarınızı hazırlaşdırır və bu cür gözəl universitet Türkiyənin, məsəl üçün Aydanın uşaqlıqdan arzusuymuş Türkiyədə oxusun, tibbə qəbul olsun, yəni fakültə tibb olsun. Aydan, yeni tədris ilində hazırlaşmaq istəyənlər və səni kimi, yəni onun da arzusu xaricdə oxumaqdır, deyək ki, Türkiyədə oxumaq istəyir və yenə o da tibbə getmək istəyir. Nə məsləhət görərdin, tövsiyələrin nə olardı? Mən Masakademiyaya müraciət elədim və heç vaxt peşman olmadım bu yolda. Ona görə hamısı ürəyi açıq bir şəkildə müraciət edirlər və ilin sonunda öz nəticələrini inşallah öz istədiyi yerlərə qəbul olarlar. Mən çox təşəkkür edirəm gəldiniz və Aydanla bizi tanışdırdınız Mir Cəlal bəy. Buyurun sözü bir də rayonlardan bizi izləyən valideynlər də var. Bizim onlayn tədrislərimiz də var. Yəni onlar bura gəlmədən istərlərsə tədrislərinə davam edə bilərlər. Sadəcə zəng edib qeydiyyatdan keçmələri yetərlidir. Yəni bölgələrdən də hörmətli tamaşaçılar düşünməyin ki siz rayonda siz hazırlaşa bilməyəcəksiniz, Türkiyəyə gedə bilməyəcəksiniz, xeyr. Çünki məhz akademinin bir də onlayn hazırlığı var ki, video format şəklində, yəni video şəklində dərslər yüklənir sistemə. Canlı dərslərimiz. Biraz izah edək, çox qısaca. Canlı dərslərimiz olur öncəliklə, qarşılıq suallar şəklində olur və də kitabları biz şəhər və rayonlara göndəririk şagirdin ünvanına, onları alır, tədrisə başlayır. Normal biz necə ki Bakıda kursumuzda hansı dərs aralığı saatımız varsa, eyni şəkildə də onlayn dərsimizdə eyni saat aralığındadır. Və şagirdlərimiz də eyni tədrisi həyata keçiririk. Dərsi dinləyirlər və dərsi dinlədikdən sonra o keçirilmiş dərslərin də videosu biz şagirdlərimizə göndəririk. Onlar da onu təzədən izləyib dərsi təkrar etmiş olurlar. Çox təşəkkür edirəm. Çox düşünməyə artıq vaxt yoxdur. Zəng edin, qeydiyyatdan keçirin, hazırlaşın və siz də tələbə adını qazanın. Bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonaqları MES Akademinin direktoru Mir Cəlal Babayev və MES Akademinin artıq Türkiyədə tələbə adını qazanmış abituriyenti Aydan Əsgəri idi. Belə hörmətli tamaşaçılar, proqramımızın birinci hissəsi sona çatdı, ikinci hissədə görüşəcək. Əziz valideynlər, övladlarınız 8, 9 və 10-cu sinifdə oxuyurlarsa, o zaman Türkiyədə təhsil almaları üçün mütləq YÖS və SAT proqramları üzrə hazırlaşmalıdırlar. Nəzərinizə çatdıraq ki, MES Akademi, MES, YÖS və SAT proqramları üzrə dərslər həyata keçirir. Və sizin övladlarınız 8, 9, 10-cu sinifdən
Məhz akademide YÖS ve SAT programlarından hazırlıqdan keçərlərsə, o zaman gələcəkdə Türkiye universitetlerine qəbul olduqda, sənədləşmə işleri, universitet seçimi, ixtisas seçimi, yataxana təminatı, hətta oturum izni belə məhz akademi tərəfindən seçimlerde sizə köməkli ediləcəkdir. Tibb təhsili haqqında danışmaq istəyirəm. Tibb ixtisasına qəbul, YÖS və ya SAT imtihanlarının yüksək nəticələrinə əsasən həyata keçirilir. Övladını həkim olaraq görmək istəyən valideynlər və həkim olmaq arzusunda olan əziz tələbələr, sizə sevindirici bir xəbərim var. Universitetlərlə olan əməkdaşlığına əsasən heç bir imtihan nəticəsi olmadan tibb ixtisasına qəbul olmaq mümkündür. Top universitetlər siyahısında ilk 15-də yer alan Ankara, İstanbul, İzmir, Eskişehir, Kayseri kimi şəhərlərdə yerləşən universitetlərə qəbul imkanı. İnsan həyatından daha önəmli heç bir şey yoxdur bu dünyada. Övladını sağaltdığınız ananın, yaxşılaşdırdığınız hər bir xəstənin təşəkküründə almış olduğunuz təhsilin qüruruyla daha neçə həyatlara sağlamlıq qazandıracaqsınız. Hər biriniz Interstudent ailəsinin dəstəyi ilə tibb fakültəsinə xoş gəlmisiniz. Belə hörmətli tamaşaçılar, proqramımızın artıq ikinci hissəsindəyik və xaricdə təhsil mövzusunu davam etdiririk. Bilirsiniz ki, bu aralar artıq ixtisas seçimi də yekunlaşdı. Ona görə, əgər ixtisas seçimində bir problem yarandısa, ürəyini istədiyiniz ixtisasa yələnə bilmədinizsə, unutmayın, hələ də xaricdə təhsil alma şansınız var. Bir sıra universitetlər qeydiyyatlarını davam etdirir. Ona görə, baxaq görək hansı şərtlərlə, hansı universitet və hansı şirkətə güvənə biləcəyiniz şirkətə müraciət edə bilərsiniz. Onlardan biri Interstudent Xaricdə Təhsil Mərkəzidir və hal-hazırda Interstudent Xaricdə Təhsil Şirkətinin aparıcı mütəxəssisi Nəzrin Fərzəliyeva studiyamızdadır. Nəzrin xanım, sizi salamlayıram, xoş gəlmişsiniz. İlk öncə gəlin, Interstudent haqqında məlumat verək, tamaşaçılarımız da sizinlə tanış olsunlar. Mən çünki qeyd etdim ki, güvənə biləcəyiniz şirkətə müraciət etməlisiniz. Bunun altını çizərək söylüyürük və bilirəm ki, siz də bunu vurgulayacaqsınız. Kesinlikle, mən də sizləri və bizi izləyən hər kəsi salamlayıram. Çox önəmli bir məqamdan keçirik. Ona görə də hər kəsin güvənəcəyi bir yer seçim etməsi lazımdır, istədiyi bir ixtisasa sahib olması üçün. Mən özümüz haqqında məlumat verim. Interstudent Xaricdə Təhsil Şirkəti uzun illərdir xaricdə təhsil almaq istəyən tələbələrin arzularını, xəyallarını, planlarını gerçekleştiren bir xaricdə təhsil mərkəzidir və eyni zamanda dürüstlük, doğruluq prinsipi ilə çalışırıq. Bu bizim ən əsas ana təməl qaydamızdır ki, tələbənin istədiyi ixtisasa yerlənməsi, onu istədiyi ixtisasda bakalavr və magistr səviyyəsində yerləşdirmək, istədiyi universitetə, istədiyi ixtisasa qəbulunu həyata keçirmək. Mən də şirkətin aparıcı mütəxəssisi olaraq uzun illər orada fəaliyyət göstərirəm. Tələbələrin ta ofisimizə yaxınlaşdığı, mərkəzimizə yaxınlaşdığı andan etibarən onlarla ilk danışıqlarımız, ixtisas seçimlerimiz, istədikləri ixtisaslara yiyələnməsinə qədər şahidlik edirəm. Hətta bəzilərinin məzuniyyətinə belə şahidlik edirəm ki, bu sevincdən də mənə pay düşür. Bu mənim üçün çox önəmli bir haldır. Ona görə də kəsinliklə tələbələr bu anda, bu məqamda çox düzgün bir seçim etməlidirlər. Hər mənada, həm şirkət mənasında, həm də təbii ki, ixtisas seçimi yəni baxımından da buna da toxunacaq təbii ki, amma son zamanlar bizim də müşahidələrimiz onu göstərir ki, Türkiyədə təhsil almaq istəyənlərin sayı çoxdur və bir çox bizim azərbaycanlı abituriyentlərimiz Türkiyədə tələbə adını da qazanıb. Buradan yeri gəlmişkən elə öz ölkəmizdə və ya xarici ölkələrdə tələbə adını qazananları da təbrik edirik. Təbii ki, uğurlar diləyirik yeni tədris ilində. Sizcə bunun səbəbi nədir və bu nə qatacaq bizim tələbələrimizə? Ümumiyyətlə,
Ümumiyyətlə, belə deyim, valideynlər üçün də bu çox önəmli bir məqamdır ki, tələbələ, yəni övladlarını çox rahatlıqla Türkiyədə təhsilə göndərə bilirlər. Çünki həm dini baxımdan yaxınlığımız, həm mədəniyyətlərimizin oxşarlığı, tələbənin adaptasiya prosesində yəni heç bir problem yaşamayacağı, yəni ilkin göstəricilər bunu bizə artıq bəlli edir ki, tələbə dildə problem yaşamayacaq, dində alışmaqda problem yaşamayacaq. Həm qardaş ölkədir, həm coğrafi mövqe baxımından çox yaxınlıq, rahatlıqla hətta quru üzərindən belə getmək olur, quru yol vasitəsilə də getmək olur Türkiyəyə. Qiymətlərin çox münasib olması da valideynləri rahatladan bir mövzudur. Çünki dövlət universitetlərində tələbələr illik ortalama 700-800 manat illik təhsil haqqı ilə təhsil ala bilirlər, yəni universitetlərdə və bunların hər birdə iki hissədə ödəniş oluna bilir və eyni zamanda Türkiyə ən yaxşı şəkildə təhsil tədris edən 5 ölkədən biridir, yəni. Ona görə də tələbələrin ən unikal seçimindən birinə çevrilir Türkiyə optimal bir variantdır. Və təbii ki, orada təhsil aldıqları müddətdə digər ölkələrdən ola bilər tələbə yoldaşları olacağı, digər ölkələrin mədəniyyətini öyrənmə baxımından, dünya görüşlərinin daha da genişləməsi baxımından da bir çox şeylər qatacaq. Bundan əlavə hətta onların müstəqillik bir növ öz ayaqları üzərində durmağı, bacarmağı, bəli, dayanmağı, bacarmağı da onlar məhz xaricdə təhsili alaraq öyrənəcəklər. Kesinlikle. Çünki burada ana atanın yanında təbii ki, olmur, mümkün olmur. Təbii ki, hər kəsin bir seçimi var. İstər ölkəmiz, istər xaric, yetər ki, yaxşı oxusunlar və yaxşı bir peşəkar kadro olaraq yetişərək ölkəmizə faydalı ola bilsinlər. İxtisas seçiminə keçid alaq. İndi hal-hazırda müasir gənclər biraz fərqli düşünürlər, hər şeyə fərqli baxa bilirlər, həyata baxışlar ümumiyyətlə fərqlidir. Və onların seçimi maraqlıdır, hansı ixtisasların üzərində dayanır və ya siz onlara bir yön verirsiniz, yönləndirirsinizmi? Ümumiyyətlə, hal-hazırda gənclər bəli, günümüzdə uyğun olaraq daha çox ixtisaslarda kompüter mühəndisliyinə yönəlirlər. Tibb təhsilinə yönələn tələbələr çox olur. Daha sonra turizm fakültetini çox seçən tələbələr olur və bir də son dönəmlərin ən populyar ixtisaslarından biri biznesin təşkili və idarə olunması üzrə də xüsusilə yəni çox seçim var. Biz tələbələrin təbii ki, istəklərindən ziyadə bacarıqlarını da bir test edirik ki, tələbənin hansı fənlərlə arası daha yaxşıdır. Yəni humanitar fənləri mi qavrama qabiliyyəti daha yüksəkdir, yoxsa texniki fənlərə olan bacarığımı daha yüksəkdir? Bunlara baxılır və ona görə bir yönləndirmə edilir. Ümumiyyətlə, istədiyi ixtisas üzrə təhsil alması ən əsas amildir. Tələbə kəsinliklə istədiyi ixtisası özü mənimsədiyi təqdirdə onun üstəsindən gəlməsi də çox yaxşı, rahat olur onun üçün. Çünki sevdiyi bir ixtisasın təhsilini alır, gələcəkdə sevdiyi işi icra etmiş olacaq. Mən son dönəmlərdə bunu müşahidə edirəm ki, ümumiyyətlə, valideynlər də tələbələrə bu yöndə daha çox dəstək olurlar, daha çox dayaq olurlar ki, yəni bunu müşahidə edirəm ki, tələbə övladım hansını istəyirsə, o ixtisasa yiyələnsin. Biz nə danışırlar, bütün ixtisaslar haqqında məlumatlar veririk, ilkin konsultasiyamızda bunlara deyirik, amma ki, daha çox özləri istədiklərinə ziyadə tələbənin marağı olan ixtisasa da daha çox yönəldirlər övladlarını. Çox gözəl və bir məqam var, diplomların təsdiqlənməsi məqamı. Bəli. Düzdür, xaricdə təhsil alsın övladım istəyirlər. Amma sonra, təhsildən sonra diplomlar Azərbaycanda və hətta digər ölkələrdə təsdiqlənəcəkmi? Ümumiyyətlə, bu çox önəmli bir məqamdır. Çünki 4 il təhsil alır və yaxud da həkimliyi üzrə oxursa 6 il, 5 il. Sonunda diplomunun təsdiqlənməsi lazımdır kəsinliklə. Bunun üçün də əlbəttə ki, tələbə ilk müraciət anında belə bunu bilməlidir. Biz də mütəxəssislər olaraq tələbənin təhsil alacağı universitetin akreditasiyasının tamamlanıb-tamamlanmamış olmasını bilirik. Yəni, bu bir lisensiyalı universitetdirmi, yoxsa yoxmu? Ona görə də bir yönləndirmə etməliyik. Tələbənin təhsil alacağı universitet əgər lisensiyasını tamamlayıbsa, akreditasiyasını tamamlayıbsa, onun diplomları ümumiyyətlə öz ölkəsində də tanınırsa, yəni bu Türkiyədirsə Türkiyədə, Ukraynadırsa Ukraynada tanınırsa, öz bizim ölkəmizdə də tanınacaq. Yəni akreditasiyasını tamamlamış bir universitetdə təhsil alan tələbənin diplomu Azərbaycan Təhsil Nazirliyi və Nostrifikasiya İdarəsi tərəfindən tanınacaq. Hətta bunu keçdim, Türkiyə özü Mavi Europass deyilən bir diplom verir ki, nəinki Azərbaycanda, nəinki Türkiyədə, bütün dünyada tanınan bir diploma sahib olacaqlar.
Çox gözəl və bilirsiniz ki, xaricdə təhsil şirkətləri çoxdur. Əslində onlar da özünü təsdiqləmiş, artıq uzun illərdir fəaliyyət göstərən. Amma yenə də hər bir düşünürəm ki, şirkətin özəlliyi var. Mən istəyərdim ki, siz öz özəlliklərinizi sadalayasınız ki, tamaşaçılarımız bilsin ki, niyə sizi seçməlidirlər? Doğru, çox gözəl bir sualdır. Yəni, biz nə vədlər edirik tələbələrə? Tələbə ta bizim mərkəzimizə yaxınlaşdığı andan etibarən onu qarşılayırıq. Onun çünki sualları olur, qayğıları olur, onları cavablandırırıq. İxtisas seçimini müəyyənləşdiririk. Tələbənin hansı ixtisasda yiyələnsə, nə kimi başarılar əldə edər, bunlar haqqında bir psixolojik danışmalarımız olur. Daha sonra isə ən əsas məqam seçim məqamını gerçəkləşdiririk. İstədiyi ixtisasa qəbulunu həyata keçirdirik. Burada lazım olan bütün sənədlərin hazırlanmasıdır, tərcümə təsdiqlərdir, universitetlərə sənədlərin göndərilməsidir, bunları təmin edirik. Bunlardan əlavə, tələbənin təbii ki, qaldı ən əsas məqam yollanma məqamı. Türkiyəyə gedən zaman tələbəni aparırıq, yerləşdiririk, qeydiyyatlarını tamamlayırıq. Orada təbii ki, istəklərinə uyğun olaraq yataqxana və yaxud da kirayə evlərinin tapılmasına köməkliyi göstəririk, yerləşdiririk orada. Və bunu deyim ki, vurğulayım ki, altını çizmək istəyirəm, yataqxanalar çox lüks vəziyyətdə olur. Yəni, yaşam haqqında da danışa bilərik təbii ki, biz oradakı tələbələrin yaşama haqqında. Amma bu xidmətləri biz həyata keçirdirik. Hətta bundan ziyadə orada tələbənin miqrasiya mövzuları var, oturum kartlarının alınması. Bunlarda da tibbi siqortalarda oturum kartlarının əldə edilməsi də bu xidmətləri də biz təbii ki, həyata keçirdirik. Aydındır. Vaxt çox daralıb. Hal-hazırda qeydiyyatınız davam edirmi? Yəni, Türkiyə universitetləri hansılar? Bilirəm ki, hamısı deyil, amma yenə də davam etdirənlər var. Bir də hansı sənədlərlə sizə yaxınlaşsınlar? Bəli. Ümumiyyətlə, mən bunu demək istəyirəm ki, gecikmək olmaz. Çünki çox zamanımız qalmayıb təəssüflər olsun və hətta altını çizmək istəyirəm ki, bir çox universitetin artıq qeydiyyatı başa çatıb və bir çox ixtisaslara da yerlər dolub. Amma hal-hazırda devam edən universitetlər var ki, onlara da gecikməmələr adına hansı sənədlərlə yaxınlaşsalar daha yaxşı olar. Təbii ki, atestatları ən əsas amildir. Əgər tələbə atestatı ilə təhsil almağı qərar verdisə, atestatları, şəxsiyyət vəsiqələri, daha sonra foto şəkilləri olmalıdır. Eyni zamanda bir də məktəbdən, oxuduqları məktəbdən qiymət cədvəli, transkripsiyalar, 9-10-11-ci siniflərin qiymət çıxarışları ilə ofisimizə yaxınlaşmaları və yaxud da zəng vasitəsilə əlaqə saxlamaları və yaxud WhatsApp-dan əlaqə saxlayıb istəklərini müəyyənləşdirmələri yetərli olacaq ki, biz onlara hətta onlayn şəkildə də qeydiyyat imkanı yaradırıq. Bəli, çox gözəl. Deməli, çox maraqlıdır ki, Türkiyədə, siz özünüz də Türkiyədə tələbə olmuşsunuz, oradan məzun olmuşsunuz, Azərbaycanımızda çalışırsınız, bizə xidmət göstərsiniz, nə gözəl. Amma Türkiyədə bir tələbənin həyat bir tərzi necə olmalıdır ümumiyyətlə? Çünki bir sizin təcrübəniz var. Burdan artıq tələbə adını qazananlar var. İstər deyək ki, imtihan verərək, istər atistatla qəbul olanlar var. Olmayanlar yoxdursa, yəni bunu gözləyirsinizsə də yenə müraciət edib, yenə də tələbə adını qazana bilərsiniz. Yəni bir tövsiyə kimi onlar necə olmalıdırlar orada? Ümumiyyətlə, mən bunu da vurğulamaq istəyirəm. Siz dediniz ki, tələbə adını qazanmaq istəyənlər və s. Bizə çox sual gəlir ki, yaş məhdudiyyəti varmı? Heç bir yaş məhdudiyyəti də yoxdur. Yəni, istənilən yaşda təhsilə başlamaq olar. Bunun üçün də imkanlar var. İstər bu ilin məzunları, istər daha öncəki illərin məzunları da qeydiyyatdan keçərək tələbə adını qazana bilərlər. Çünki orada yaşam şərtləri həqiqətən çox üstündür. Tələbəyə çox böyük bir öncəliklər tanınır. Tələbə orada oxuduğu müddət ərzində, yəni yataqxanada qalırsa, yataqxananın imkanları çox genişdir və yaxud da oxuduğu şəhərdə imkanlar geniş olur onun üçün. Çünki gənclik mərkəzləri var ki, onlara pulsuz kurslar olur orada. Yəni, məsələn, oxçuluqla bağlı, çox maraqlı sahələrdə eyni zamanda, rəssamlıqla bağlı, hətta dil kursları belə keçirilir. Həm də heç bir bəlli məbləğ ödəmədən, ücrətsiz bunu bələdiyyələr təşkil edir. Daha sonra miqrasiya kartları olur, yəni onların oturum icazələri, siqortaları olur ki, müayinələrini pulsuz şəkildə edə bilir. Əczanədən dərmanı endirimli məbləğlərindən əldə edə bilirlər. İctimai nəqliyyatdan daha endirimli qiymətdən faydalana bilirlər eyni zamanda. Və qaldı ki, universitetlərində nə vədlər verilir bu gənclərə? Universitetlərində çox tanınmış şəxslərlə seminarlar keçirilir, görüşlər olur. Bu da tələbənin network imkanlarını yaradır ki, əhatəsini genişləndirir, daha məhsuldar şəxslərlə tanış olmasına imkan yaradır ki, gələcəkdə istər iş imkanı baxımından, istər digər sahələrdə ona çox böyük bir artılar qazandırır.
Ve görürük ki, hürmetli tamaşaçılar, Nəzrin xanımın söylediklerinden həqiqətən də Türkiyədə təhsil almanın çox çox üstünlükləri var. Çox da narahat olmayın, övladım gedər, orada necə olar. Təbii ki, artıq 17 yaşına çatmış bir böyük uşaq deyil, əslində bir fərddir. Və orada özü başarmalıdır, yəni bacarmalıdır, oxumalıdır və tək deyillər əslində. Orada bilirəm ki, yataqxanada bir çox tələbələr də bir yerdə olurlar. Birilərinə hətta köməklik də edirlər. İstər dərs baxımından olsun, istər həyatda ola bilər çətinliklər. Amma siz də şirkət olaraq onlara dəstək olursunuzmu? Ümumiyyətlə, bəli, təbii ki, biz tələbənin ta dediyim kimi bizim mərkəzimizə yaxınlaşdığı andan etibarən onların oxuduqları müddət ərzində məzuniyyətlərinə qədər onların, yəni 4 ildə onlara nəzarət olunur, köməkliklər olunur. Hətta belə bir qavram vardı, daha öncə də vurğulamışdım, ailə qavramı. Bizdə bu qavram yaradılır. Çünki bizim də müraciətimiz olur bəzən tələbələrə. Yəni elə olur ki, biz onlara bəzi müraciətlər edirik. Elə tələbələrimiz var ki, bizim oxuduqları şəhərdə artıq əməkdaşlarımıza çevriliblər. Həm oxumaq, həm də işləmək imkanı yaradır. Daha necə insanlar tanımaq imkanı yaradır, ekonomik özgürlüklərini qazanma imkanları yaradır. Çox gözəl və bir daha xatırlatmaq istəyirəm ki, hörmətli tamaşaçılar, Interstudent xaricdə təhsil şirkəti 10 sentyabr tarixinə kimi 30% endirim kampaniyasını hələ də davam etdirir. Yəni 10 sentyabra qədər siz müraciət etsəniz 30% endirim əldə edəcəksiniz, amma bu 30% nəyə şamil olunur? Buna da bir aydınlıq gətirək. Aha, ümumiyyətlə bəzi ixtisaslar var ki, hal-hazırda onlara çox müraciətlər var. Daha öncə də sadaladıq ki, məsələn, biznesin təşkili və idarə olunmasıdır, iqtisadiyyat yönümlüdür, mühəndisliklə bağlıdır. Bu ixtisaslarda biz 30% endirim kampaniyası yaratmışıq bəzi universitetlərdəki tələbələrimiz məhz istədikləri ixtisasa rahat bir şəkildə yiyələnsin. Ekonomik baxımdan da onlara kiçik də olsa bir yardımcı olmuş olaq. Bir daha xatırladaq, harada yerləşirsiniz? Bəlkə maraqlananlar var, getmək, müraciət etmək istəyənlər var, bəli. Təbii ki, Nizam metrosunun yaxınlığında Kaspiyan Plazada yerləşir bizim mərkəzimiz. 1-ci korpus, 7-ci mərtəbədə. Yaxınlaşa bilərlər, nömrələrimiz də qeydə alınıb. Eyni zamanda buradan da vurğulayaq. 077-233-99-02 nömrəsi ilə və yaxud da eyni nömrənin sonu 05 olanı ilə də əlaqə saxlaya bilərlər, bizə müraciət edə bilərlər. Bütün suallarınıza cavab tapmağa çalışaq bərabər. Təbii ki, bir daha xatırladıram ki, Interstudent xaricdə təhsil şirkəti Kaspiyan Plaza 1-ci korpus 7-ci mərtəbədə yerləşir. Bilirsiniz, metro, Nizami metro stansiyasının yaxınlığındadır bu. Və bir daha xatırladım, 30% güzəşdə var. Bəli. Bunu Nəzrin xanım artıq açıqladı, nəyə şamil olunur. Siz də müraciət edə bilərsiniz. Belə, hörmətli tamaşaçılar, vaxt daralır və siz də vaxt çox gec olmadan, çünki birazdan artıq gec ola bilər və bir il vaxtınızı itirə bilərsiniz. Amma bu vaxtı itirməyəsiniz deyə, siz də tələbə adını qazanasınız deyə vaxtında müraciət edin. Ümumiyyətlə, bəzən olur ki, radikal addım atmaq lazımdır. Kesinlikle. Artıq qərar vermək lazımdır. Düzdür, düşünmək yaxşıdır, amma vaxtında da qərarı vermək, kesinlikle, bacarmaq lazımdır. Çünki vaxtında qərar vermədikdə də gec olur, sonra da peşmançılıq olur. Bəli. Ona görə hər olmasın şeyin bir qızıl ortası var. Kesinlikle. Deyirlər, düşünərək bir addım at, amma demirlər ki, sonsuza qədər düşün. Və bir də bir deyim də var, bu əslində türklər çox bunu yaxşı deyir, amma deyə bilərəm ki, ən pis qərar belə qərarsızlıqdan yaxşıdır. Yəni, sonuçta bir qərar verməlisiniz. Kesinlikle. Amma bu qərarı da verməkdə belə mütəxəssislər var, peşəkar şirkətlər var, xaricdə şirkətlər var ki, istər ixtisas seçimi olsun, istər universitet seçimi olsun, istər sizin ora getməniz, universitetlə tanışlığınız, hər bir məsələlərdə, miqrasiya məsələsi, orada yataqxana məsələsi, hər bir şeylə məşğul olurlar. Bir də sənədləşmə işləri də təbii ki, burada sizin şirkət tərəfindən aparılır. Mən çox təşəkkür edirəm, Nəzrin xanım, studiyamıza gəldiniz, bu məlumatları bizimlə bölüşdünüz. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı Interstudent xaricdə təhsil şirkətinin aparıcı mütəxəssisi Nəzrin Fərzəliyeva idi. Daha bir buraxılışımızın sonuna çatdıq. Yenidən görüşmək ümidi ilə sağ olun. Bugün tibb təhsili haqqında danışmaq istəyirəm. Tibb ixtisasına qəbul, YÖS və ya SAT imtihanlarının yüksək nəticələrinə əsasən həyata keçirilir. Övladını həkim olaraq görmək istəyən valideynlər və həkim olmaq arzusunda olan əziz tələbələr, sizə sevindirici bir xəbərim var.
Prezidentlərlə olan əməkdaşlığına əsasən heç bir imtihan nəticəsi olmadan tibb ixtisasına qəbul olmaq mümkündür. Top universitetlər siyahısında ilk 15-də yer alan Ankara, İstanbul, İzmir, Eskişehir, Kayseri kimi şəhərlərdə yerləşən universitetlərə qəbul imkanı. İnsan həyatından daha önəmli heç bir şey yoxdur bu dünyada. Övladını sağaltdığınız ananın, yaxşılaşdırdığınız hər bir xəstənin təşəkküründə almış olduğunuz təhsilin qüruru ilə daha-daha neçə həyatlara sağlamlıq qazandıracaqsınız. Hər biriniz Interstudent ailəsinin dəstəyi ilə tibb fakültəsinə xoş gəlmisiniz.